Bakıda tanınmış futbolçunun bacısının intihar etməsi ilə bağlı cinayət işi başlanıb. Ötən gün Yasamal rayonu ərazisindəki mənzillərdən birində kirayə yaşayan 27 yaşlı Sevinc Qırtımova özünü yaşadığı binanın 18-ci mərtəbəsindən ataraq intihar edib. Qeyd edək ki, Sevinc Azərbaycan millisinin sabiq, hazırda isə Keçlə futbol komandasının oyuncusu İlkin Qırtımovun bacısıdır. Faktla bağlı cinayət işi Yasamal rayon prokurorluğunda başlanıb.